Salam əhliyyətlilərcilərim, hər birinizə xoş gəltdik. Word dərslərimiz olduğu yerdən davam edir. Açırıq Word proqramımızı. Aha. Bir fayl yaradaq. Ən son biz cədvəl yaratmaqda qalmışdıq. İndi keçirik Illustrations qrupuna. Yəni bu qrupa. Buradan əsasən biz sənətimizə qoşmalar əlavə edirik. Qoşmalar nədir? Yəni qoşma fayllar, şəkillər, ə, hər hansı bir diaqramlar, hər biri illustrations adabı olur. Məsələn, picture-dan biz şəkil əlavə edə bilərik. Deyək ki, bizə picture var burda, aha. Burdan bir şəkil əlavə etmək istəyirsiniz, üzərinə iki dəfə vurursunuz, əlavə olur. Əlavə olduqdan sonra burda format adlı bir dənə tab vərəq açılır, format. Buradan siz şəklinizin üzərində redakt əməliyyatları aparma apara bilərsiniz. Məsəl üçün buranı açıb belə çərçivə formasında gətirə bilərsiniz şəkilləri. Sadəcə bunları biraz məşq olmaq lazımdır. Yəni istədiyiniz formada istifadə edə bilərsiniz. Daha sonra e, burada corrections var. Şəkli korrekti də bilərsiniz. Məsəl üçün rəngin falanı açıq və ya tündləşdirə bilərsiniz. Color var. Şəklin rəngini dəyişmək. Bu formada şəklin rəngini dəyişə bilərsiniz. Daha sonra şəkli kəsmək istəyirsinizsə burada crop alət var. Crop Bunun istifadə edərək şəkli istədiyiniz kimi kəsə bilərsiniz. Susun bu formada şəkli kəsdik. Aha, e, sonra burada bir dənə alət var formatda. Crop-un içərisindədir. Crop to shape. Bu nədir? Burada hazır fiqurlar var, bax burada. Şəkli o fiqur formasında kəsə bilərsiniz. Məsələn, ürək. Fikir verin, ürək formasında kəsildi. Və ya e, hansını götürək? Bulud. Bulud formasında kəsildi. Ürəyin hansı formada istəyir, kəsə bilərsiniz. Yəni burada müxtəlif formalar var. Üçün belə bir forma. Hə. <laughs> belə istifadə edə bilərsiniz. Bax bu oldu format. Yəni burada sadəcə olaraq bir az istifadə edilən alətlərdən ola bilər sizə nə vaxtsa lazım ola bilər. Məsələn, sivniçə şəkil əlavə edənə deyək ki, istifadə edə bilərsiniz. Daha sonra burada onlayn picture var. Bu nədir? İnternet üzərindən şəkilləri götürmək üçündür. Burada görürsüz müxtəlif kateqoriyalar var. Məsəl üçün deyək, biz arasında airplane təyyarələr üzrə. Görürsüz, müxtəlif şəkillər sizi təklif edir. Təbii ki, bunların internetə yükləməsi üçün background lazımdır, arxa fon üçün şəkil. Fikirlərinə görə arxa fonlar var burda. Bunlar artıq Office 2016-nın, 2019-un xüsusiyyətləridir. Düz, onlara çapma olur da onlayn şəkillər indi amma daha rahat olub. Yəni məsələn coffee. Kofeyə aid olan şəkillərindən həqiqətən çox qəşətlindən bir-iki dənəsini göstərəcəm sizə evum lavala çox qəşəng yəni ə, şəkillər əlavə etmək üçün olur. Nə üçün file. Gedib bunları da internetdən axdırmaq etc yoxdur yəni Google-dan falan. Görürsünüz nə qədər kateqoriya var. Nə istəyirsinizsə var yəni burada. Thank you deyə bir kateqoriya. Kiməsə təşəkkür etmək istəyirsə, üstünə vurub insert edirsiniz. Qutardı getdi. Bu da oldu sizin şəkliniz. Bu yazını necə silə bilərsiz deyək ki? Aydındır? bu formatda. Yəni həqiqətən çox qəşə kategoriyalar var. Mənim özümə də lazım olur. Əvvəllər mən gedib Google-dan falan axtardım. Sonra yəni əlavə olmasan sonra çox rahat oldu. Məsələn, graduation e, kimsə universitetdək bitirib <coughs> deyək ki, siz reklam hazırlamaq istəyirsiniz. E, hər hansı bir kurs haqqında, dərs haqqında bu burdan istifadə edərək qəşəy şəkillər götürə bilərsiniz, yəni. Görsəniz, hazır şəkillər də hamısı. Daha sonra bu oldu. Eee, onlayn şəkil əlavə etmək həqiqətən çox yaxşıdır. Yəni çox istədiyiniz tipdə e, kateqoriyalar var, istifadə edə bilərsiniz. Musiqilə baxaq gör nə var. Belə. Daha sonra burada shapes var, fiqurlar. Bu fiqurlar deyəndə bunu e, istifadə edirlər. Məsələn, biz informatikadan bilirsiz, e, magistr ol kursunda biz testlər hazırlayarkən e, alqoritmlərdən blok sxemlər hazırlayırıq. O blok sxemləri hamısı burdan azırır. Yəni burdakı e, fiqurların düzü biraz əziyyət çəkir insan. <laughs> yəni çünki onları birləşdirmək, onları qruplaşdırmaq. Ancaq həqiqətən insan işini sevirsə, onun üçün çox adi bir şey deyən bu. E, və burdan shapes fiquru məsələn fiqur lazım olsa, günəş fiquru. Mouse sol düyməsini bası saxlayıb sürüşdürürsünüz, olur günəş. Və yenə yəni, format adlı bir dənə əlavə tab vərəq açılır və burada onu redakt edə bilərsiniz. Bu rəngini dəyişmək istəyirəm. Bu formatdan ağcında eşiram, baba belə. Deyək ki, siz bir neçə rəngi birləşdirmək istəyirsiniz. Bir neçə rəngi birləşdirmək. Gəlsiz gradient, mor gradient, baba anaxra. Burda gradient fill var. Fikir verin, furramına baba buran yaxınlaşdırıram. Birsən gradient fillə keçdim, açdım bura. Necə yazdım bura yenə deyirəm. <coughs> Obyekti seçirəm. Shape fill, gradient, mor gradient. Açıram buranı. Buradan rəng seçirəm məsəl üçün qırmızı. Fikir verdiniz? Bu formada oldu. Məsələn bunu biraz sürüşdürürəm. Bu olsun portokal rəng. Bu biraz tünd portokal rəng. Bu sarı rəng. Gördünüz? Bir neçə rəngi birləşdirdim. Məsələn müxtəlif rəngi qoya bilərəm bura. Deyək ki, olsun yaşıl. Yəni bir neçə rəngi bu formada birləşdirə bilirsiniz ə coordinate fillland. Solid fill amma bir rəng təyin etmək üçündür. Daha sonra burada nə var? Ə, icons var. Piktoqram piktoqram deyək, ikonlar yani. Bu formada ikonlardır. Bunlar əsasən ə, insanlar kimlər ki reklam falan hazırlayır, gedib bunları Google-a axtarır. Artıq həqiqət neticə yoxdur. İstədiyiniz fiqur burada var, yani istədiyiniz piktoqram burada var. Nə istəyirsənsə var. Yeməyindən tutmuş təhsilinə qədər, nə bilim, maşat əşyaları falan hər cür piktogramlar var yəni burada. Buçun analitik, analitik piktogramlar, riyaziyyat üzrə nə diaqramlar üzrə. Daha sonra animal, heyvanlar üzrə. Apparel, geyim. Oxlar var, arrows, arts, buçun incə sənət üzrə. Body parts, bədən or orqanları üzrə. Gözlərimiz, qulaq, nə, dil, burun bugs var, bu həşəratlar. building binalar, celebration var. E, bu necə deyək buna? Qutlama <laughs> belə deyək də. Tort falan bu formada. Yəni education, education dadırsız, education nədir? Education. Təhsilə bağlı olan. Görürsüz hər tip e, iconlar var. Yox birinə əlavə etmək istəyirsiniz, canınız sağ olsun. Üçün addov seçib insert edirsiniz. Bu formada əlavə edir. Nəsə bunlar vektor təsvirdir deyə, bunların keyfiyyəti itmir, yəni əlavə edəndən sonra istəyirsiniz böyüdün, siz başa açılaşdırım. Mənim ən çox xoşuma gələn hissəyə gəlirəm. 3D models. Çox mükəmməl bir şeydir, həqiqətən. Fikir verin. Burada məsəl üçün müxtəlif tipli 3D kateqoriyalar var. Nə istəyirsiniz? Məsəl üçün mən istəyirəm Microsoft products, Microsoft ə, məhsulları. Açıram onu. Burada müxtəlif çür avadanlıqlar var. Məsələn çostik seçib insert edirəm. Görün nə baş verir. Əlavə etsin. Böyüdünəm biraz. Buna baxın indi. 360 dərəcə. Necə çevirib də fırladıram. Görürsünüz, nə mükəmməl bir şeydir. Yəni real bir şəkildə istədiyiniz tərəfini çevirib baxa bilirsiz. Bax bu 3D modellərdir. Həqiqətən çox mükəmməl bir texnologiyadır. Yəni çox mənim xoşuma gəldi bu. Yəni rahat şəkildə nə istəyirsiniz baxa bilirsiz və ya başqa bir şey əlavə eləyək ə e, bu 2019 versiyadadır ancaq yeni çıxıb, keçən çıxıb. 2019 e, versiyanı necə işləmək lazımdır? Office proqramlarının yuxarı sağ tərəfdən i e düymə ilə keçib baxa bilərsiniz. Yəni açaq buranı. Müxtəlif çür kateqoriyaları var. Məsəl üçün e, nə açaq biz burada? Baxaq görək. Low poly. <laughs> bu nədir ha? Hə, belə bir əşyalardır. Baxaq başqına var. Toys, oyuncaqlar. Animals, heyvanlar. Məsəl üçün gənc drakon götürək. Əlavə edək. Bunu böyüdürəm. Baxın indi. İstədiyiniz kimi baxa bilirsiz. <laughs> yəni bu həqiqətən çox qəşəng idi, mənə çox xoşuma gəldi. Siz də evdə məsəl üçün İnsanlarda maraq yaratmaq üçün ofis proqramlarını falan həqiqətən bunlardan istifadə edə bilərsiniz. Yəni uşaqlara falan və mə məsələn, sport açıq buranı maraq yaratmaq üçün istifadə etmək olar. Üçün bilyard daşları. Insert. <coughs> Bədra və 360 dərəcə baxa bilərik. Belə, va bu oldu 3D model. Screenshot var, ekran şəklini çəkmək üçün. Tehburamə şəklini çəkirəm. Malsın sodmasına basıb saxlayıb atır bura. Bu bizim Instagram səhifəmizdir. İzleyin. Yeni dərslərdən bildirişlər falan hər biri burada olacaq. Canlı yayımlar açacağıq inşallah tezliklə. Hər birin bildirişin IT brains.it.brains Brains səhifəsində olacaq. Bu üçün WhatsApp nömrəmizdir. Nəsaət dərslər vardır, təklifiniz varsa, sualınız varsa bu nömrəyə ilə əlaqə saxlaya bilərsiniz. Bu da bizim mail ünvanımızdır. Burdan bizə ilə əlaqə saxlaya bilərsiniz. Daha sonra charts var, diaqram Diyagramları mən sən Excelə başa salacağam. Sizə on görə bunun üstünə çox qalmıram. Diyagram əlavə edirsiniz. Diyagram əlavə etdim. Diyagram əlavə edərkən bir dənə Excel-sən mən sənə də açılır. Məncə mən bunu sizə başa salmışam. E, mən bilmən bunu başa salmışam sizə. Ev yoxdur, yəni deyim. Siz buradan kateqoriyalar adını məsəl dəyişlik etsəniz, bu adı dəyişdirmək üçün buraya yazıram. İngilis dili. Məsələn, İngilis dili üzrə tələbələrin balları. Burda da olsun tələbələrin adları məsəl Ə Arif ıı, olsun. Elçin Sabina. Bu formada adlarını görə bilərik. Aha. Burada mavi rəng Arifdir, porta rəng Elçin, boz rəng Sabina. Onun bu haqda məmə ilə danışmışam. Yenidə Excel-lə ətraflı danışacağıq. Belə, bu da oldu bizim. Insert-dən olan Illustrations qrupumuz. İndi gəlirəm Add-ins add bölməsinə. Bu nə deyir? Burdan biz e, kənardan məlumatları gətirə bilərik, sümfikipediyadan. Qıraqda bölmə açılır və e, Trust this add-in eləməliyik biz. Əla olsun, Vikipediya. Aha. Nə isə məlumat axtarırsınızsa, buraya yazıb həm məlumatı tapa bilərsiniz. Məsəl üçün deyək ki, bizə lazımdır baxı haqqında məlumat. Baku yazıram. Aha ki Twitter-də 100%-də bütün məlumatları tapır. Aydındır? Yəni e, məsələn buradan siz əlavələr edə bilirsiz. Mən e, daxil oluram bura. Bu dəqiq mənim məsələn bir də Vikipediya əlavəm var. My, e, my Add ilə daxil oluram. See all deyirəm. Ed Məndə hal hazırda bir də Vikipediya var. Mən əlavə olaraq deyək ki, e, bunu əsasən əlavələr deyilirlər deyə eləndir. Məsələn, klaviaturada emojilərdən istifadə etmək istəyirsən. O telefonlarda olaraq əlavə -əl -əl, proqramlar yükləyirsən. Yəni proqram desək daha yaxşı olar. Word-ə aid olan hansı proqramlar varsa, yükləyə bilirsən, yəni burdan. İstədiyin proqram, məsələn, translator. Həmen tərcümə etmək üçün istifadə edə bilərsən bu proqramı Word-ə əlavə edirsən. Gəlir -əl, düşürüb bura və həmin e proqramdan istifadə edə bilirsən, yəni. Yəni çoxlu proqramlar var. Araşdırıb biraz həqiqətən çox xoşunuza gələ bilər yəni bunlardan ə papo oldu ət əlavə olaraq ə, proqramlar yükləmək üçün. Hal-hazırda bizə biləmi 2B də var. Onlayn video var, media qrupundan. Bu nədir? Onlayn olaraq videolar əlavə etmək üçündür, ə, Word sənədincə. Əvvəllər Word-də belə bir şey yox idi. Yəni video falan əlavə etmək. Artıq media qrup əlavə ediblər Word-ə də. Burda YouTube-dan daxil etmək olur. Məsələn, YouTube-dan hər hansı bir video axtarmaq istəyirsiniz. Ə, bura istəsəniz videonun adını yaza bilərsiniz. Məsələn, mən buraya yazıram. Orxan Mamadov görək ikimlər çıxacaq. Bir et bizim videom çıxırmır heç. Ha hə, mən bizdə kanalında Orxan Mamadov bir daha Orxan Mamadov. Aha, videolarımız sağ çıxacaq. Çıxdı yəni çağr yəni, olsun YouTube. E, bir də linki yapışdıra bilirsən. Heç hər hansı bir link deyək ki, video linki. Məsələn deyək ki, insert edirəm. Həmin video bura gəlir. Məsələn ofis proqramlarının dilini dəyişmək. Və üzərinə vurub Həmin e, videoya baxa bilərsiniz. Sağ olaməsiz, izləyicilərimiz. Hər Bu da Word Office 2019-un digər özəlliyidir ki, artıq Word-də siz videolar internetdən əlavə edə bilərsiniz. Belə, bu oldu bu günlük dərsimiz. Həqiqətən çox mükəmməl özkəliklər öyrəndik bu gün biz. Videoları bəyinin, like edin, bəyənin, paylaşın ki, daha çox insan bu dərslərdən yararlansın. Bu günlük bu qədər. Hələlik